Azərbaycanın bir sıra ölkələrdəki səfirlərinin dəyişdirilməsinə hazırlıq görüldüyü bildirilir. Saytımıza daxil olan informasiyaya görə bu hazırlıq çərçivəsində Azərbaycanın ilk növbədə Ukrayna və Rusiyadakı səfirləri dəyişdiriləcək. Məlumata əsasən artıq Ukraynadakı səfirimiz Azər Xudiyev və Rusiyadakı təmsilçimiz Polat Bülbüloğlunun xələfləri də müəyyənləşib. Qeyd olunur ki, Azər Xudiyevin yerinə keçmiş deputat Elmira Axundovanın təyinat alacağı artıq qətiləşib. Polat Bülbüloğlunun postuna isə Azər Xudiyevin göndərilməsi nəzərdən keçirilir. Əgər bu variant uyğun sayılmazsa, o halda Xudiyev Avropa ölkələrindən birinə səfir göndəriləcək.